bilmədiyim sual olduğu üçün cavab verə bilməyəcəm. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onlar ermənilərin Stepanakert adlandırdıqları şəhərin əsl adının Xankəndi olduğunu bilirlərmi? Xankəndi. Xankəndidir də burada. Varsa əslində Xankəndidir. İbtidaidən il olub belə də gedib. İndi biz onu bərpa eləmişik, yəqin ki, bayrağımız ora dalandı, zadı tamamilə qayıtacaq özü. Aslında Xankəndi olub. İndi də Xankəndi kimi qalır. Erməni işğal altındadır. İndi gələcəkdə də Allah qoysa, yenə öz torpağımızdır. Azad eləyəcək, yaşayacaq vardır. Xankəndidir. Xankəndi. Xankəndi. Xandırdıqları şəhər nədir? Şuşa. Üzüm. Xankəndi. Bağışlar. Ermənilərin Stepanakert adlandırdıqları şəhərin adı? Stepanakert adlandırdığı Ermənistanı Yerevan? Yox. Xankəndi. Xankəndi. İndi, əmmə. İndi bilmirəm. Təşəkkür. Əmmə Xankəndi idi. Sağ ol, elə Xankəndi. Yox, indiki adı ermənilərim yeri, indiki adı bilmirəm. Stepanın başında, Stepan onların mühik qəhrəmanlar olub, Şamiyan adına deyil o. Ermənilərin Stepanla... Ha? Xanım deyir ki, deyə çəkilişi burada eləmək icazə verir.